Birleşmiş Ştatlar Hərbi Dəniz Qüvvələrinin Ohio sinifindən daxil olan 66 qayığı Cənubi Koreya akvatoriyasına daxil olacaq. Bu barədə Pentagonun mətbuat katibi Patrick Ryder bildirib. Birleşmiş Ştatlar rəsmisi sualtı qayığın nüvə silahı daşıyıb daşımayacağı barədə suala cavabında deyib ki, konkret yüklə bağlı təfərrüata varmaq niyyətində deyil. Aprelin 26-sında Washingtonda keçirilmiş samitin yekunlarına əsasən Cənubi Koreya və Birleşmiş Ştatlar lideri Yun Suk Yol və Joe Biden bəyanamə qəbul ediblər. Sənəddə Seul nüvə silahının yayılmaması prinsiplərinə sadiqliyini təsdiqləyib. Birləşmiş Ştatlar isə müttəfiqi ilə strateji və nüvə planlaşdırması barədə məlumat mübadiləsinə söz verib.